Vüsal Kərimli, yaxşı olar ki, yaşı 60-dan çox olan müəllimlərin maaşlarına 20% əlavə olunsun. Əziz və dəyərli müəllimlər, videomuzun davamına keçməzdən öncə sizlərdən xahişimiz, bu kanal sırf müəllimlərin hüquqlarının qorunması məqsədi ilə yaradılmışdır. Elə indicə kanalımıza abunə olub, videonu bəyənib paylaşın ki, səsimiz daha geniş auditoriyalara yayılsın və müəllimlərin işə qəbul imtihanlarında, həmçinin sertifikasiya imtihanlarında müəllimlərin tapdalanan hüquqlarını bərpa edək. Yaşı 60-ı ötmüş məktəb müəllimlərinin gedişi qətidir. Azərbaycanda yaşı 60-ı keçən müəllimlər sertifikasiya imtihanlarına buraxılmayacaq. Bu yaş kateqoriyasında təmsil olunan 5700-dən çox müəllim sertifikasiyada iştirakına icazə verilməyib. Təhsil İnstitutunun direktoru Rüfət Əzizov bildirib ki, yaşlı müəllimlərin imtihanda könüllü iştirakı ləğv olunub. 20-24 iyul tarixində keçirilən imtihanda yaşı 60-dan daha artıq olan müəllimlərin iştirakı nəzərdə tutulmur. Könüllü də iştirak edə bilməyəcəklər. Onların iştirakı ləğv olunub, o deyib. Belə bir qərarın qəbul olunması bir mənalı qarşılanmayıb. Bəzi müəllimlər maaşlarına artım edilməsi üçün sertifikasiyadan keçmək istədiklərini bildiriblər. Təhsil eksperti Vüsal Kərimli bildirir ki, yaşlı müəllimlərin əmək haqlarını qaldırılmalıdır. Yaxşı olar ki, yaşı 60-dan çox olan müəllimlərin maaşlarına 20% əlavə olunsun. Təklif edirəm ki, yaşı 60-dan yüksək olan sertifikasiya cəlb edilməyən müəllimlərin əmək haqlarını nəzakətlə 20% qaldıraq. Özünü cəmiyyətin inkişafına həsr etmiş, saçlarını ağartmış, əsəb sistemini məhv etmiş insana bu da azdır. Elçin əfəndi, müəllimlərin sertifikasiya imtihanında iştirak etmək istəyi birbaşa əmək haqqı ilə bağlıdır. Təhsil eksperti Elçin əfəndi bildirib ki, 60 yaşdan yuxarı müəllimlərin sertifikasiyaya buraxılmaması müəllimlərin öz istəyi ilə nəticələnən prosesdir. Yekunda sertifikasiya keçiriləcək deyəndə 60 yaş üzəri olan müəllimlər prosesdə iştirak etməyəcəklərini yaxud müxtəlif üsullarla prosesdən yan keçəcəklərini bildirdilər. Demək olar ki, onların bu fikirləri nəzərə alındı və müvafiq olaraq qanun layihəsi qəbul edildi. Düzdür, qanun layihəsi qəbul olunsa da hələ rəsmi olaraq dövlət başçısı tərəfindən təsdiqlənməyib. Amma ilkin olaraq Milli Məclis bunu qəbul edib. Elm və Təhsil Nazirliyi İnsan Resursları Mərkəzindən açıqlama verildi ki, konkret olaraq həmin qanun layihəsi əsas gətirilərək məhz 60 yaşdan yuxarı olan müəllimlər imtahanda iştirak etməyəcəklər. Təbii ki, 10 illik prinsip əsasında kim istəsə iştirak edə bilər. Amma yenə də biz tamamilə fərqli və ziddiyyətli məqamları görürük. Müəllimlərin əksəriyyəti imtahanda iştirak etmək istəyir, hansı ki, əvvəl istəmirlər, amma indi istəyirlər. Hətta son günlər müəllimlərdən imtahanda iştirak etmək istəyilə bağlı xeyli sayda müraciətlər daxil olub. Tanınmaz faktdır ki, müəllimlərin sertifikasiya imtahanda iştirak etmək istəyi birbaşa əmək haqqı ilə bağlıdır. Amma ümumilikdə qərar verilib, bu qərar onların öz istəyi əsasında verilib. Düşünürəm ki, bundan sonra həmin şəxslər müsabiqədə iştirak etməyəcəklər. Çalışma fəaliyyəti başa çatana qədər müvafiq 5 il idarə edib, sonra təqaüdə göndəriləcəklər. Əziz və dəyərli müəllimlər, deməli bu oxuduğum məlumat sertifikasiya imtahanlarından qabağı idi. Xatırlayırsınız, mən bununla bağlı müraciət hazırlamışdıq Cənab Prezidentə 60 yaşdan yuxarı müəllimlərin sertifikasiyadan azad olunması ilə bağlı və Cənab Prezident də bizim təklifimizi təşəkkür edirik ki, bizim bütün müəllimlərin irəli sürdüyü bu təklifi qəbul etdi. Hansı ki, Milli Məclisdə qəbul etmişlər, sadəcə Cənab Prezidentin təsdiqi lazım idi və o da təsdiq